Auzu billahi minash-şeytanir-racim. Bismillahirrahmanirrahim. Vebih nestaein. Vessallallahu ala sayyidina Muhammedin va alihi't-tahirin. Velanatullahi ala ardahim ajmain. Yenede cümədə özümü də sizləri də Allahdan qorxmağa, təqvalı olmağa dəvət edirəm. Bəhsimiz iman barəsində idi və <hül> diqqətinizə çatdırırdı ki, iman əməllə yanaşı olmalıdır. Bir nəfər mömin olduğunu, iman ehli olduğunu iddia edirsə Amma o iman gətirdiyini əməldə göstərə bilmirsə, onun imanı həqiqi iman hesab olunmur. Alimlər bunu bənzədirlər sap va iynəyə. Bir sap varsa, yanında iynə yoxdursa, biz ondan lazımi dərəcədə faydalanıb tikintə istifadə edə bilməyəcəyik. O zaman sap fayda verər, o zaman iynə fayda verər ki, bunlar yanaşı olsun. Bizim imanımız əməllə yanaşı olarsa fayda verər. Sərf inanır, amma inandığını uyğun hərəkət etmir. İnandığına uy uyğun əməl etmir. Ona görə bizim dinimiz iman məsələsində əmələ çox əhəmiyyət verir. Necə mömünsən? Allaha inanırsan? Allahla danışmaq istəmirsən? Axı Allaha inanan, Allahı sevən Allahla danışmaq istəyər. Adam birini sevirsə, ona əlaqəsi varsa onunla danışmaq istəyər. Allahı sevirəm, namaz qılmırsan. Onunla gündə danışmaq istəmirsən. Halbuki namazın da faydası özünə qayıdır. Peyğəmbəri sevirəm, İmamları sevirəm, onları qəbul edirəm, amma həyatda yaşayışımda onlar kimi yaşamıram. Haram halallar riyət etmirəm. Bəs necəsən, müsəlmansan? Bəs necə onların iman qəbul edirsən? İmam zamanını sevirəm. İmam zamanının yolunu gözləyirəm. Amma İmam zamanının vacib etdiyi xumsu vermirsən, yaxud da ki, İmam zamanə əsəlamın gəlişi üçün zəmini hazırlamırsan, özünü hazırlamırsan, bu İmamı sevmək deyil. Haqiqi sevgi Quran məntiqində əməllə yanaşılmalıdır. Alimran surəsi 31-ci aya. Onlar ki, Allahı sevirik, Allaha qurban olun belə sözlər deyirlər, onlara bu aya belə cavab verir. Qul peyğəmbər onlara deyə: "İn kuntum tuhibbunallaha fattabi'uni." Həqiqətən siz əgər Allahı sevirsinizsə, peyğəmbərə itaat edin. Peyğəmbər bunu deyir: "Əgər Allahı sevirsən, məni göndərən kimdir?" Peyğəmbər olaraq Allah. Mənim sözümə qulaq as. Peygəmbərə itaat etmirsənsə, deməli Allahı sevmirsən. Adam sevdiyinin sözünə qulaq asar. Sevdinin göndərdiyinin sözünə qulaq asar. Yaxşı, bəs biz əməl etsək nə fayda qazanırıq? Qurani-Kərimə əsasən imanla yanaşı əməl varsa, Allah ondu ona fayda verir. İman var, əməl yoxdursa, onun faydası yoxdur. Amma iman gətirib əməl edərsə, Quran deyir: 1. Muhammad surəsi Allahın salam olsun ona və əhl-i beytinə 2-ci aya. Allah onun günahlarının üstün örtər, işlərini islah edər. İman gətir, əməl et, Allah bağışlayar. 2. Allahın rəhmətinə qərq edər. Calsiya surəsi 30-cu aya. Həqiqətən iman gətirən və əməl edənləri Allah öz rəhmətinə qərq edər. Allahın rəhməti əməlləndir. 3. Cəmat arasında hörməti olar, cəmat onu sevər, insanların qəlbində yeri olar. Məryəm surəsi 96-cı aya. Hər kəs iman gətirsə və əməl etsə, Allah Taala onların Rəhman olan Allah onların məhəbbətini insanların qəlbinə salacaq. İnsanlar onu sevyəcək. Amma iman gətir və əməl et. 4. Nicat tapacaq. Kimicə nicat tapır? Onlar ki, möməndir. Möminlər surəsi 3 1 və 4-cü aya. Qad aflahul mu'minun. Möminlər nicat tapdı. Sonra Allah Taala buyurur: "Onlar ki, namaz qılırlar, Allahdan qorxurlar, zəkat verirlər. Bax, bunları eləməyən nicat tapa bilməz. Əməl olmalıdır. 5. Behistə daxil edər. Behistə getmək əməlləndir. Sərf iymanla, iddianla deyil. Allah təala Nisa surəsinin 124-cü ayəsində buyurur ki, həqiqətən onlar ki, yaxşı işlər gördülər, kişi və qadın, bir-biri halda ki, möməndir, Allah onları behistə daxil edəcək. Onlara zərrə qədər xurma cəhrdəyinin zə arxasında olan o Səhrə qədər, o, xurmanə şeyə qədər ona heç bir zülm olmaz. O nöqtəyə qədər ona zülm olmaz. 6. Behişin dərəcəsi. Behişdə hamsı bir yerdə ola bilməz. Hər kəsin bir məqamı var. Kim nə qədər əməl edib, ona uyğun da behişdə yer qazanacaq, məqamı olacaq. Ən ən amfurası 132-ci aya onların etdiyi əməllərinə uyğun dərəcələr vardır. Bəli, o Allah yona malım verib amma ubri həm də canını verib, malını da verib, canını da verib. Onun üstündür onur. Hər kəs etdiyi əmələ uyğun dərəcəsini qazanacaqdır. Son. Nicatda. Bu dünyada da, axirətdə də iman və əməlləndi. Əsr surəsi Allah Taala kiçik surədə belə buyurur. And olsun əsrə. İnnal insana lafi xusr. Bütün insanlar ziyan içərisindədir. Kimdən başqa illədinə amənu və əmilu salihat. İman qatran və yaxşı işlər görənlərdən başqa mömin o zaman nicit tapacaq, ziyandan qurtulacaq, əməl etsin. Əməl etmək bax faydaların Quran bizə belə çatdırır. Allah bizi əməl edənlərdən qərar versin. Üzümüzə gələn həftə 6-cı imam, İmam Sadiq əleyhissalamın şəhadətidir. İmam Sadiq əleyhissalam 6-cı imamımızdır. Mən burada İmam Sadiq əleyhissalamla bağlı bir sualı cavablandırmaqla söhbətimi yekunlaşdıracağam. Bizim adımız Şiədir. Amma eyni halda məzhəblərlə bağlı söhbət düşəndə bizə Cəfəri məzəbi deyilir. Bizə nəyəsənsə Cəfəri deyirlər. Bu ad İmam Cəfər Sadiq əleyhissəlamın adı ilə bağlıdır. Yəni Cəfərilər. Adı Cəfər olduğunu öyrəndim. Yaxşı. Nəyə görə bizə Cəfəri deyirlər? Necə ki digər məzhəblərdə onların imamlarının adı ilə çağırılırlar. Səbəb İmam Sadiq əleyhissəlamın öz zamanəsində gördüyü işlə bağlıdır. Baxın, peyğəmbərdən sonra Allahın əmri ilə peyğəmbərin buyruğuna əsasən insanlara rəhbər olan Əhləbeyt hakimiyyətdən uzaqlaşdırıldı. Həzrət Əli 25 il haqqı qəsd bulundu, evdə əyləşdi. 25 ildən sonra hakimiyyətə gəldi və insanlara olduğu kimi rəhbərlik edib, insanlara dini, Qur'anı, İslamı, haqq olan şəriəti çatdırmalı idi. Amma çox təəssüf olsun ki, o 5 ildə də imamı rahat qoymadılar. 3 müharibə oldu. Cəmal döyüşü, Sifven döyüşü, Nehrivan döyüşü. İmam şəhid olduq. Ondan sonra oğlu İmam Həsən sülhə məcbur oldu. Ondan sonra Kərbəla hadisəsi. İmam Hüseyn dini qorumaq üçün qan vermədən başqa yol tapmadı. Baxın, belə bir vəziyyətdə Əhləbeyt imamlarımız, peyğəmbərdən sonra dini doğru düzgün insana çatdıran şəxsiyyətlər hamısı təziq altında və zülm altındadılar. İmam Əsəddədin dövrü daha lap çətindir. Ondan sonra İmam Baqir, amma İmam Sadiqin dövründə bir fürsət yarandı. Bu fürsətdən İmam Sadiq istifadə etdi. İnsanların bilmədiyi, eşitmədiyi Qurani-Kərimdən, peyğəmbər çalamlarından, Allahın gizli elmi xəzinələrindən insanlara çatdırdı və tarixlərə ətrafında əsasən İmam Sadiq əleyhissəlamın 4000-dən çox tələbəsi oldu. Bu tələbələrin arasında həm dini, həm dünyəvi elmlərdə tanınmış insanlar var. Zurara, Möminut Taq Hişam İmam Sadiqin kəlam, fəlsəfə, əqide elmində. Dünyavi elmlərdə kimya, həndəsə, riyaziyyatda Cabir ibn Heyyan kimi şəxsiyyətlər yetişdirildi. Bu gün də Avropanın tanınmış alimləri özləri Cabir ibn Heyyandan və onun müəllimi olan İmam Sadiqdən danışıırlar. Hələ kimya elmində bu qədər nailiyyətlər olmamış. Mendeleyev cədvəli tətbiq olunmamış, dərrc olunmamış. Bütün bunların hamısı Cabir kitabında yazmışdır. Və bunu da biləsiniz, Cabirdən qalan 3 ya 4 4 ki, kitab hazırda müsəlmanlarda yox, Avropa kitabxanasında saxlanılır. Bu da bizə hər şeyi başa salır. Bugünkü Avropa, bugünkü kimya elmi birbaşa Cabiri ibn Hayyana və onun ustadı, haqq olan natiq İmam Sadiq əleyhissalamə borcludur. İmam Sadiq elmi nailiyyətlər, elmi inqilablar elədi. İnsanlara elm öyrətdi. Məsələ o qədər Ciddi deyirci, bu günləri Əhlisünnə qardaşlarımızın da İslam, din, Quran, şəriət məsələlərində müraciət etdiyi iki imam Əbu Hənifə və Malik ibn Ənəs birbaşa İmam Sadiq əleyhissəlamın şagidləridir. İmam Sadiqin elmi avazı bütün hər yerdə yayıldı. Yeganə fürsət həmin zaman İmam Sadiqin dövründə yaramdı ki, İmam Sadiq lazımincə insanlara dini çatdırsın və həmin vaxtda əməvilərlə abbaslar arasında baş verən hadisələrin özündən İmam Sadiq yaxşı faydalandı və Allahın dinini insanlara çatdırırdı. Amma eyni halda İmam Sadiq əleyhissəlam həmin vaxtı illərlə təziq altında olan Şiəyəm deməyə qorxan, Əhləbeytin yolunu gedirəm cəd deməyə qorxan bilirsiniz Şiə olanların adı Əli qoyulan uşaqları belə təziq altına qoyub valideynləri uşağın adını dəyişməyə məcbur edirdilər, amma İmam Sadiq şiəçiliyi yaydı. İnsanlar başa düşdü. Hətta hakimiyyət də şiəyə adlanan bir varlığın, imamlarımızın haqq olduğunu məcbur oldu, siyasətdə də qəbul etməsə, onu cəmiyyət arasında yayıldığını etiraf etməyə başladı. Və ona görə də Abbasi xəlifələri saray alimlər düzəltməyə, imamlarımızın qabağında alternativlər yetişdirməyə, məzhəblər yaratmağa başladılar və İmam Sadiq əleyhissəlamın özü həmin vaxtda zalım hakimiyyətlə də Abbasi xilafəti ilə də Əhləbeytin haqqını qəsb edənlərə qarşı da haqq olan sözsəsini ucaltdı. Möhkəm dayanıb açıq-açar öz hikmətli kalamında buyurdu: "Hər kəs zalım hökməndara tərəfliyərsə, hər kəs zalım padşaha tərəfliyərsə, onun qabağında əyilərsə və onun qabağında təvazökarlıq göstərərsə, dünyaya görə Vəzifəyə görə, pula görə, dünya malına görə Allah onun Cəhənnəmdə o zalımlarla bir yerdə, paçaqlarla bir yerdə qərar verəcək. Və zalıma qarşı çıxanlarda İmam Sadiq himayət elədi. Əmisi Zeyd, Allahın rəhməti olsun ona. Və Zeydin zülmə qarşı olan mübarizə mübarizəsini təsdiqlədi. Bazardığı qədər ona kömək elədi. Və həmin məşhur sözü ki var, etibarlı mənbələrdən gəlmişdir. Zeyd haqqında buyurdu: "And olsun Allah'a, Əmim Zeyd peyğəmbərlə birgə olan Əli və Hüseyn əleyhissəlam bir yerdə şəhid olanlardan bir cürgədadir. Onlar kimidir. Sanki onun o şahadatı peyğəmbərlə şəhid olmuşdur. Baxın səsə. Əli əleyhissəlam bir yerdə çiyin-çiyinə İmam Hüseynlə Karbalda bir yerdə şəhid olanların mislinədir. And olsun Allah'a, o şahadətinə çatdı. İmam Sadiq, bax bu şey faydalandır. Ona görə Şiəçiliyin, Cəfərliliyin, bax bu günlərdə əlimizdə olan, hətta Əhlüsünnə qardaşlarımızın əlində olan o hədislər ki var, 4 mindən çox tələbə, nə qədər əhlüsünnə alimləri İmam Sadiqin elmi mənbəyindən, hikmət xəzinəsindən istifadə etdilər və bu fürsət İmamdan qabaqki imamlara yaranmamışdı. İmam Sadiq üçün yaramdı və İmam Sadiq də doğru düzgün faydalanıb bizlərə o bugünkü elmi, dini, İslamı olduğu kimi çatdırdı. Ondan sonra yenə də imamlara qoymadılar. Bu İmam Sadiq üçün yaramdı bu fürsət. Ondan sonra imamlarımız həbsə, sürgünə Ev dostluğu olmağa məcbur oldular. Sonuncu da qeybə çəkildi.